Salam hörmət izləyicilər, kanalımızın bu nəçiləri 22-ci turdur, DFL 2022 B Liga 22-ci turdur və 22-ci turda günün son oyunudur və kimlər qarşılaşır? Qırmızı formada, qırmızı formada Ağdam təmsilçisi Qarabağ komandasıdır. Bəli, Qarabağ komandasıdır. Ağdam təmsilçisi Qəssab Ramil Səfərovun komandası. El arasında Qəssab Ramil Səfərovun komandası kimi tanınan Qarabağ komandasıdır. Və onlar rəqibi kimdir? Hard Rock Bakı. Hard Rock Bakı təmsilçisi Göy formalı komanda bu günlər ancaq və ancaq qələbə oynayacaqlar. Heç bir halda uzmağa gəlməyiblər. Ancaq və ancaq qələbə. Ancaq və ancaq qələbə. Bir də yavaş yavaş keçək öz mövqeyimizi da və bu maraqlı qarışdırmada başlasın. Çox interesan bir oyun olacaq. Hamı puanı boy-boy gəlir düzdür bu günləri. Hard Rock komandası keçən oyundakı sastavı tam şəkildə gətirə bilməyib. Bu günləri iki nəfəri görə bilmirəm. İsayev Hüsanla, İsayev Hüsanla, İsayev Hüsanla, İsayev Hüsanla, Hüseynov Müslüm yoxdur bəli. İsayev Hüsanla, Hüseynov Müslüm yoxdur buralarda. Ay kişim fitini verdi və oyun daha başladı. Hə, dedim kimi, İsayev Hüsanla, Hüseyin Müslüm bu günləri yoxdur. Komandan əsas aparıcı oyunçulardan ikisi. Qarabağdan başlayaq. Qarabağ Ağdam komandası. Qapıda kimdir? Famili. Müdafiədə mərkəzdə Anardı. Qəşəy bir sev. Sabir Maradiz. Deməli sağda Namik oynayacaq. Solda Akşin. Mərkəzdə Orxan və hücumda Ramil Səfərov. Ramil Səfərov oynayacaq. Əks tərəf Hard Rock komandası qapıda. Samir Zabratski müdafiədə solda. Xəlilov Mədəd sağda. QV Nizat. Nizat Ver. Ay Verdiyev Nizat. Verdiyev Nizat. QV. Vəliyev bağışlayın. Vəliyev Nizat. Vəliyev Nizat QV. Mərkəzdə Eyvazov Kamran. Sağda hücumda Bəylər Həsənli və solda da Hüseynzadə Aliyaskiyar. Zamində kimlər var? Deməli Hard Rock komandası zamində Ağayev Sərxan Keşmədi özü gedir. Ova yaxalanmadı Yaxşin. İlk gol və bu da gol və bu da gol. Gözlənilmədən Həsənli Bəylər bu topu setkəyə qoşdurdu və Hard Rock komandası hesabı açmağa müvəffəq olur. Zamin də dedim kimi Hard Rock komandasında. Buradan baxıram, görüm kim var. Nəsibi görürəm. Nəsib Ağayev Sərxan və Qocamanlı Naib Neizvestni. Naib, on же Neizvestni, on же Qocamalinski. Asker, famil yerində. Bəylər, yox. Namik edir, sürət yığır və Xəlilov Mədəd. Xəlilov Mədəd, Vəliyev, qıvı gedir. Oy, topu bıraxdılar, Akşin. Qapıyıb, dəqiqdir. Və Qəssab Ramil Səfərov yerdədir, görək nə baş verdi orada. Səfərov Ramilə qarşı kim orada, Kovatinski oynadı. Kim idi orada, Kovatinski oynayan. Sifətin tutub, deyirək, kimsə burada mənə qarşı. Evma fəndən istifadə edir. Kim idi o, sən edin mi qıbı? Əli, bax işte, excuse me please, oldu yaxşı. You're excused. O, bu da
meşhur TikTok'ta bir dakika trend var edir. Excuse me bro. Excuse me bro. Excuse me bro. Yeah, yeah. You excuse. You're excused. You're excused. Хорош, хорош. Ay ya, ardırık kebedesi. Yani ya, ya, zahtı ya. Namik, toprakmada Namik eşşesi ola. Namik demişken, ha, bəs Qarabağ kemanı zaminde. Kimler var Qarabağ kemanı zaminde? Top elə ki, kırmızılar dadı. Eyvazov, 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 Eyvazov keçə bilmədim. Kırmızılarda zaminde mən saçlarım futbola koymuş. Saçlarım futbolu hem koymuş hem itirmiş hem yaddan çıkartmış. Eldar zamindedir. Şey geçebilmedi Vazov. Mede tı. Ha, dediğim kimi Eldar zamindedir. Qarabağ kemanasında Səfərov problemler ve blokadlar. Səfərov ümumiyyat zərbə vurma. İmkan vermeye lazımdır. Bu oyuncu bildiğiniz gibi her noktadan yapıştıra bilər. Həm sağı var, həm solu var bu oyuncunun. Beyler. Mədəd. Eyvazov. Göylər out. Eyvazov. Kamran Kamuş Eyvazov. Kamuş Eyvazov. Orxan. Onar. Yazan bir Orxan. Sola Akşen ve top getdi. Hop getdi. Van Dijk el arasında Van Dijk anar kimi tanınan. Paslerinizi açtık maçtık. Anar Van Dijk anar. Van Dijk Van'la yok. Van'la anar yok. Van Dijk anar. Van Dijk. Səhv salmayan bilen kimse öyle. Neyse özünden biraz uydurar. Takışlar biraz. Ne götü özlemeniz. Van Dijk. Van Dijk. Van Dijk anar. Van Dijk anar. Akşehin arkaya Van Dijk anar topa getirecek. Topa yeğlendi Van Dijk anar. Sola Akşehin. Akşehin kapıya Samir Zabrowski ile Messi. Samir Zabrowski. Akşehin. Axı de kim oynayım gel. Kapıya gol Allah. Serkan Ağayev meydançıya girer girmez sırası birini yapıştırdı. 2 sıfır. 2 sıfır Ağayev Serkan. Keçen dəfə və keçen turda Arslan komandasını məğlub edəndən sonra Hard Rock'a ikinci nəfəs gəldi. İkinci nə gəldi? İkinci nəfəs gəldi. İkinci nəfəs gəldi. Sağas. İyi. Oy, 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 oy. Güllə Baranski. Güllə Baranski Diyonski. Famil. Van Dijk anar. Akşin. Gerçi Samir birinci olacak. Sağayev keçen tur. Keçen tur. Dediğim kimi Arslan'ı məğlub elədilər. Ay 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 ay. Kovu səhvdi. As nədir? Eyvazovdur. As nədir? Famil. Famil. Oy. Famil nədir? Famil. Ay kişinin Səfərov Ramil adı var. Səfərov Ramil. Famil nədir? Ye bax, burada önce gördüğünüz kimi beyin error verir. Yavaş yavaş error verir. Sağa. Arxıya. Oy oy oy. Birini de yapıştırdılar. Senzade Alesker. Alesker. Senzade Terminator. 3-0. Ümumiyyətcə Hard Rock komandasının bildiğiniz kimi bir xəstəliyi var.
4 top, 3 top elə çıxırlar, sonra başlayırlar ki, xəstəklər tur başlayırlar ki, boşalmağa və bugünkü oyunda belə bir şey görə bilməyə ehtimalı var. Çünki başlayıb yox ki, hər oyunda biz bunu görürük. Namik. Eyvazov, Eyvazov və Orxan. Ay qırmızılar, Əliyev Nizad, qıvı yaxşı oyunda orada. Orxan və Orxan gedəcək. Buyur siz yer dedim. Zəvərov qızı arxaya. Van Dijk ana. Arxaya qapısı Samir. Nəzəmi də Van Dijk. Van Dijk. Sola. Qarı Zəfərov. Zəfərov, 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 Zəfərov. Uzatdın, uzatdın Zəvərov. Akşen. Ümumiyyətlə Qarabağ komandası kifayət qədər güclü komandadır. Biraz bura bir dənə normal idarə edən biri bazaran lazımdır. Ya məşqçi mi deyim, ya nə bilim. Və yaxud da daha çox oyun bir yerdə oynamalıdır komanda. Çünki sastav çox qəşək yığılıb, normal oyuncuları var. Amma gördüyünüz kimi normal oyuncu ilə deyil də gələk komanda oyunu olsun. Bilməyən başa düşsünlər. Bak görsün necə oynuyorlar. Görün necə oynuyorlar. Qal. Və 4-0. 4-0. Hard Rock komandası. Həsənli bəylər. Həsənli bəylər. Bir-birən daha yaxşı. Başa düşmələr rahat. Başa düşmələr rahat. Futbol oynamalılar. Amma ki Qarabağ komandasında hələ ki, hələ ki bu yoxdur. O da ki, indi vaxt ötdükcə yerinə oturacaq. Çox belə komandalar görmüşəm, ümumiyyətcə bizim çempionatlarda hansı ki, belə başlayırlar biraz pərakəndə oyunla filan. Amma sonra hər şey öz axarına gedib düşür. Qıvı Nizat Qaliyev. Oy. 4-0 hesab. Oyunda təxminən belə baxıram, təxminən 12-ci dəqiqə gedir. 12-ci dəqiqə gedir. Sərxan çox rahat saxladı. Sərxan Cəri və Famil. Hard Rock komandası bildiyiniz kimi A Liqaya düşmək uğrunda oynuyor. Qarabağ isə belə deyək, sırf B Liqada qalmaq deməzdim. Çünki B Liqada çox hal-hazırda qalacaqdı. Növbəti sonunda B Liqada qalacaq. Sadəcə onu qeyd edeyim ki, yəni Qarabağ komandası sadəcə B Liqası daha bacardığı qədər daha yüksək bilən tutub, daha praktika və təcrübə yığmaq üçün bu turnirdə belə ki başa vuracaq. Yəni 4 turu yerdə qalan 4 turu da başa vuracaq. Çünki komanda C liqanı tərk eləmir 100% və A liqada şansları qalmır. B liqada qalacaq çox güman ki növbəti sezonda. Amma Hard Rock üçün bu oyunu böyük əhəmiyyət daşıyır. Komanda bu oyunu udmalıdır ki A liqaya düşsün. A liqaya düşmək üçün son oyunlar hamısın yüksək performansla oynamalı. Xal aparmalıdır rəqiblərdən. Ona görə də Arslanı da məğlub edilər. Heç kimi məğlub eləyə bilmədiyi Arslanı da məğlub edilər. Düzdür, indi tam heyət olmasa Arslan yenə də Arslan idi. Və bu oyunda 3 xal almalıdırlar. Çünki rəqiblər kim deyil? Qarifqa, Əhmədli, ay, Əhmədli, Araz Bakı da hətta bu mübarizəyə qoşulub. Uka A Liqasına getmək uğrunda düzdür, orada biraz inandırıcı görsəmir Araz Bakı Nariqaya düşməyi. Yəni bu çox biraz sual altında olan bir şeydir, yəni gəliz bir şeydir, amma İlqar FK, Əhmədli komandaları, Əhmədli İlqar FK, Hard Rock və Arslan bu 4 komanda 4 və 5-ci yerlər uğrunda oynuyorlar. Və ən azından 5-ci yer bildiyiniz kimi A Liqaya vəsiqəni qarantiləyir.
Kıya. Seferov. Vap yap. Gel gidi. Git biri oyun git biri. Neysedir o git biri. Neysedir bu gassaflıktır yakışı. Neyse gassaf kimi. Gassaf kimi yakışı. Deyir top deyir yakışı deyir. Top deyir neyse yakışı deyir. Top deyir yakışı deyir. Top yumrudur. Top yumru deyirler böyle. Deyersen top yumrudur. Oy ya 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 Allah size çivesi topu tuttan Allah size famil olsun ne olur ki size famil oraya biraz yavaş her kadaydı nerede bana oyuncunun Terminator çok güldüler burada kırmızılar al Akşin Seferov sağa Akşin Orhan ve birinci kim olacak? Birinci kapıdan başlayan Famil Köşeye bir oturmayan Amik Mesela işte bir söndü bir söndü Akşin'in bir terpadından 5. noktanızı 5. noktanızı biraz gıdıklayın da gıdıklayın. Akşin sağına Namik. Namik Namik Namik. Oy ay ay kapı direği. Kapı direği. Namik'ten. Namik'ten bir tane kapı direği. Serkan. Oy oy oy. Ne olsun. Galiyev gibi. Sabi. Vapya. Vapya normal bir zarbeydi. Köyler al. Kırmızılar al. Ramin, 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 Ramin. Kırmızılar al. Kırmızılar al. Ramin sever o dedi. Başlayın. Kim ölüm? Allah. Akşin. Problem buradan Akşin. Buranın ayakı var. Künçten zarf olacak. Köşe, aksakalın köşeler bizim. Aksakal, Gassab, Ramir Seferov. İstedim diyeyim, Ramir Gassabov. Seferov, Seferov Ramir. Bu günler yaman dilim, dolaşır ya yaman. Neden de bilmiyorum, acılıktan da susuzluktan da bilmiyorum. Bu kişinin de oruç duran, bildiğiniz için oruç duran. Olabilir ondan da, olabilir ondan da. Şey. Terminator Aleskiyar. Akşin. Akşin, Akşin, Akşin. Pas geçmedi. Ağaya Serkan. Köşeyi özü gidecek. Özü de ireli yeri. Baba. Ay, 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 ay. Kapıya değdi. Anar Van Dijk. Namik, Namik gidecek, Namik. Yah, yah. Samir. Hasan Beyler. 5. gol değil, lazımdı 5. gol. Belli oyun var idi Agay Serkan. Agay Serkan. Kostafçı, Kaşı oynadılar. Agay Serkan. Sefri oturma. Ağaya Serkan. Sağa. Eyvazov. Oy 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 oy. Ağayev.
Hüseyinzade. Hüseyinzade. Ali Asker Hüseyinzade. Excuse me bro, you're excused. You're excused. Yes, you're excused. İyi. Nazarlı Beyler burada. Ah. Alesker. İmkan verildi. Ne vurma da. Rahmet, Rahmet Taş oynuyor. Ne pas filan. Baba. Bu kamanda oyunu değil kardeş. Bu kamanda oyunu değil. Kısa gengeli. Bir dakika kamanda oyunu olma. Gibi. Çok uzattılar. Ramil, Ramil kaçtı. Allah size çeviriyorsun. Kaçtı. Kaçtı. Allah size çeviriyorsun. Oy oy oy. Kapsuya bak. Kapsuya bak. Samir Zabraski. Beyler Asenli. Kapsı yerindeydi. Orhan. Ve Namik. Namik özü. Gidebilmedi. Eyvallah Kamran. Kamran. İyi. Gol. 5-0. 5-0. 5-0. Asenli Beyler golü vurdu. Ve asist de Babı Zamanoğlan'dan geldi. Kamran Eyvazov. Kamran Eyvazov. Hesap. Hesap gördüğünüz kimi. 5-0'dı. Hiç hatayı böyle değişiyor. Bu hesapla. Komandan udabilmiş. Udamadık. 2-2 kaldı hatayla. Biz gözlüyorduk ki bu oyunda indi Qarabağ komandası. Normali böyle bir dakika. Rəqibi bir dakika. Başa salacak. Yok ya. O değil. Yani o değil. Ardurak değil. Yok ya. Biz neyin ya? Başka var. Başka bak, gel inşallah, başka bak. Burada yok, Bey Ligası'nda yok. Eldar, Eldar, Eldar. Van Dijk kanarı yine dahil of meydançıya. Ahmet Seferov. Ve gidiyor. Birinci sen bitmeyene təxminən 3 dəqiqə vaxt qalıb. Qıbı. Qıbı Vəliyev. Qapıdan. Qıbı Vəliyev. Məşhur futbolist. Rafsana Stitski. Razinski futbolist. Qıbı Vəliyev. Qıbı Razinski. Ağayev. Merkeze. Köşe bir pas da bas koy. Kocamanlı. Oy oy oy. Zeli yok. Yakşı. Bak bile. Bak oyun bir olur. Ya kardeş. Bak oyun bu. Kamanda oyunu bak böyle. Bak gözle bakmayarak kimse olsun. Kamanda da. Meydansa indi biriz cüzde oyuncudu. Biri zayıftı indi. İndividual. Oy oy oy. Normal ne? Normal ne? Normal ne? Daha hepsiye normal ne? Hepsiye normal ne? Normal ne? Daha normal ne? Baxmayaraq ki, meydansıda hər oyuncu səviyyəsi fərqli-fərqli davam edir. Yenə də gördüyünüz kimi necə də rahat paslaşma gedir. Qocamalıya bax. Bəs sənə Qocamalı. Aleskiyar, Terminator. Oyna. Al. Cız da eləyə bilmədilər. Akışını cız ata bilmədilər. Aleskiyar. Başlayacak Aleskiyar. Arxıya. Qıbı Vəliyev. Sağa. Kamran Eyvazov. Kocamanlı. İyi. Kamran Eyvazov. Ve son anda. Son anda. Saçlarım bu futbola xeyriyə kimi bağışlamış. Saçlarım bu futbola xeyriyə kimi bağışlamış. Eldar yaxşı oynadı. Ağayev, Ağayev.
Samiye böyle görüş gibi rəqiblər çəkdilər üstlərinə. İki verin, iki nəfəri. Bak, iki nəfəri necə çəkdilər düz öz tərəflərinə. İndi Koba bile fikirləşilmişdi bu. İki qabaq boşalsın və qabaqda istədiklərini eləsinlər. Bu bir dənə taktikadır. Rəqibi çəkirsən öz tərəfi və 2-3 nəfəri çəkirsən qabaq boşalır və riski pası götürsən qabağa. Namik Səfərov. Namik. Namik. Gel kapıdan. Uzun bir atış. Akşin, Akşin gedir. Səfərov. İyi. Oy, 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 oy. Gol. Ve indi gol. İndi gol oldu. Gol. Ramil Səfərov. Ramil Səfərovdan girdi ve Ramil Səfərovdan girdi. Ramil Səfərov bilinmedi. 3 dəfə top. 3 dəfə top. Gol kimi görsəndi və axırıncı dəfə. Çox maraqlı bir epizoddu. Bilinmədi hansında dəqiq top birinci keçmişdi xətti. Son anda konkret keçdi deyə gol da yazdıq ora. Gol da yazdıq. Ramil Səfərova kommentlərdə yazarsınız o işim. Deyərsiniz ki, hansı epizodda top dəqiqliklə qapı xəttinin üçün keçmişdi. Yoxsa elə həqiqətən də Ramil Səfərovun top son anda girdi qapıya. Fit verildi. Yaxınlaşaq. Yaxınlaşaq görək. Nə məsələdir belə? 5-1 hesab. 5-1 komandası çox güclüdür hesab. Oyun əla gedir. Oyun əla gedir. Səhvə mandıraysa ondan da sakit futbol oynayanda oyun gedir. Ha, konkret olaraq. Aliqadasında sizlə Aliqadasınız. İnşallah. Orada satışçılar olmasa yaxşı. Satışçılar olsa. Satan olmasa yaxşı olur. Hoşum geldi. Hadi satki, satki, hadi satki dedim. Yaxınlaşaq qırmızılara. Qırmızılarda neyse vəziyyət. İşte yaxşı değil. Ne mesele değil bu bile. Ne diyor bu? Komanda oyunu yok diye kardeş. Rəqib görsən, baxmayarak, oyuncu seviyesi nasıl olmayarak komanda oyunu oynuyor. Sizde ama oyuncudan hamısı yaxşı oynuyor ama komanda oyunu yok. Komanda oynanır. Komanda oynanır. Cələcəyə bir gün cələcəyə. Bir gün bu Qarabağ Ağdamda cələcəyə. Bir gün bu Akşin də komanda cələcəyə. İnşallah. Cələcəyə, cələcəyə, Van Dijk, hər şey yaxşı olur. Cələcəyə, narad olma. Namik, üzüm bağlayıb. Namik, üzüm bağlayıb. Ninja. Ninja Namik. Cələcəyə, cələcəyə, narad olma. Yaxşı olacaq, yaxşı olacaq. Komanda cələcəyə. Bir gün yaxşı olacaq. Və Goca Malinski, Nezvesnay. Buyurun. Ne diyebiliriz oyunla bağlı? Oyun hava geçiyor. Oyun sizindir kardeşim. Sokun. Sokun. Like ve abone olun. Paylaşın fazla sonra yine bir yerde. Hürmetli izleyiciler. Kanalımızın neyi aboneçileri? Aboneçi olmayan da aboneçi olmayan da mühtemel şekilde abone olsun. Abone olsun. Aboneçi değilsənsə, bu video baxırsanızsa mütləq şəkildə abone ol. Like ver, ver like ver. Sök, daha da yetdi. Başqa çöp edilməz. Hamı hazır, biz de hazır. Davay, Yetişko. Yetdik. İkinci hissə başladı. Birinci hissədən sonra hesab. 5-1 deyim. 5-1. 5-1 deyim. Deyə görə indi ikinci hissədə. Hard Rock komandası daha çox vuracaq, yoxsa Qarabağ kəmbəcik edəcək. Yoxsa Qarabağ kəmbəcik edəcək. Xoruş keçdi. Orxan. Orxan, Orxan, Orxan. Sağına akışını qoşdular. Alınmadı. Terminator gelir, Terminator gelir. Yox. Namik deyir yox. Ey kardeş, yox da ne yox. Yox deyəndə bir başa düşün ki yox. Hani? Terminator. Eyvazov Kavran. Alınmadı. Özü gedəcək, özü gedir. Sağa da pasını verdi. Yox.
Namik, Rami Seferov, sola. Namik, hadi verin. Namik, hadi verin. Namik, hadi verin. Olmadık, olmadık. Akşin arkaya, Famil. Akşin. Seferov. Akşin. Sola. Gözen bir de Orkan, Orkan. Yok. İmkan verirler, Agüero. Agüero, Orkan diler ama hele kişi, hele kişi Agüero. Bizde bir sıçı beylik asa bir de Agüero var, o da Khailov. Khailov Ehmedinski, Khailov Ehmedinski. Terlan, Khailov Ehmedinski, Terlan. Allah, yok, yok. Çalın burada, ne alın burada, çalın burada, Namik. Ve daha bir av. Akşin. Akşin, sağa, Orkan ve Fol. Kim burada buradan? Kimdi o İgit? Kimdi o İgit? Kimdi o şirreye yemiş? Şirreye yemiş. Uyutsiz. Akşin. Ve top yine kayıttı. Top yine kayıttı. Seferov. Seferov, Seferov. Seferov. Seferov topladı. Arkayı oynadı. Akşin sana. Aliyev. Uzun bir ötürme. Ezzel Akşin yerinde. Hasanlı beyler. Taşı pas geçmedi. Sola Akşin. Orhan topa da kim? Tezden bir Akşin oynadı. İçeri bir pas. Ve okudular. Rəqib oxudu. Kamranov. Gəliyev qıbı. Topu çıxartdı mərkəzə. Eldar Səbir ödürməkdi. Ədəli bəylər gedir. Boş qapı qol. Boş qapı qol. Mümkün deyil. Qabağın kəsmək olmur. Qabağın kəsmək olmur. Boğlanın. El kapitano. Həsənli bəylər. El kapitano Həsənli bəylər. El Capitano. 6-1. 6-1. 6-1. Böyle 6-1 oldu hesap. Orkan. Ve gidelim bir ötürme. Gibi Veliyev. Bu 3 halı demeli. Hardrock kazanarsa növbəti 4 tane oyunu kalıb elə. Düzdür. 4 oyun içində tam dəqiq qədim qalayla oynayıblar. Arslanla oynayıblar. Xətai ilə tam dəqiq yadılma deyil. Oynayıb yoxsa yox, 2-ci dövrədə. Hard Rock komandası. Yəni bir deyək. Ağır oyunlar. Bir də Royal Electronics desəm. Bir də Royal Electronics oyunu var. Bu da dəqiqdir. Orxan sağa. Namik. Orxan. Dəqiqdir. Yok ayım. Alınmıyor, alınmıyor. Hard Rock komandası yani. En azından Royal Electronics'dir. Rəqib kim var ve onlardır. Yəqin ki Royal Electronics'i karşıda. Fonu bayı boy sastav yerəcəklər. Həsəli beylər. Oy, oy, oy. Ve bu da hafta. Haftafa gol. Böyle haftafa gol oldu. Orkan. Haftafa gol. Haftafa gol. 7-1. 7-1. 7-1. 7-1. 7-1 Ramil Seferov'du. Ne var? Oy, oy. Eldar. Saçların kurban vermiş Eldar. Yok. Akşin hesap edin. Arazi. Ne bilir?
Ne fikrin dedi bu oğlan? Ne istiyor ki bu? Özerkan bakmadan pas verdim bu da. Ve Famil yerinde. Orhan. Orhan sağa. Bakır diyor Namik. Git gelin lan bir gelin kömeliğin lan. Bu ne komanda oyunda, bu komanda oynayamayacağız biz bu oyunları. Açıkı deyim yani oyuncuların böyle seviyesini götürsek. Meydançada eyni seviyede oyuncular var ha. Yani sözün əcəzizi. Meydan. Deməli oyuncular var. Eyni səviyyədə oyuncular var. Yəni həqiqətən yəni hər iki tərəfdən də kimsə kimləsə yəni səviyyə cəhətdə mən bir deyim açıq yəni. Ümumi götürəndə yəni artıq deyil amma sadəcə komanda oyunu oynayan göylərdir. Qırmızılar sadəcə qaçır sağa sola. Va top axışında da. Va pas verməli arxaya. Orxan basılmaq lazım. Sola açılmadı bax. Səfərov sol açılmalı idi. Abi Səfərov baba. Aa. Bura açılmalı idi. Açılmadı. Ha ora açılmalı idi, açılmadı. Yəni geniş oynamaq lazımdır. Dağıtmaq hərəkət. Yeriməklə futbol olmur ki. Gəl bax, bax budur. Baba. Baxdı. Sərxan top istəyir. Bax görsən baba. Ha vermədi. Səfərov. Ay yetdi Səfərov yapışdı kiməsə orada. Amik. Ve ancak arkayla. Ancak arkayla. Yani olur başka variant yok. Yakışın. Eldar. Ve sefer o topu. Vallahi yetişsel et. Akşin dira. Vura bilmir. Yeşil. Vura bilmir. Vura bilmir. Geliyor mu kıvı? Merkez Serkan. Arkaya oynadı. Rüskü'de bu. Ve Samir Zabraski yavaş ceza özü. Gıvı. Alıp gitmedi. Aliyev. Aliyev, Aliyev. Sola. İyi. Yok, yok. İyi, Serkan Ağa'ya. Valla bu da pas. Allah bu da gol. Yok. Terminator. Zaşta işim kalmayıp kırmızıla. He oynayın ha. Allah sana kömek olsun. Yumuşak ver. Lan yumuşak ver. Ne olur he. Yumuşak sola verip tersin gitsin. İyi. Aleskör. Aleskör'e bak. Komanda oynayın, kısa konkret. Ne lazımdı başka da? Oyunu oynayıp dersin izle. Bir atsın sürü, bir atsın. Orhan. Sola. Al. Kırmızılar al. Yedi bir düşün. Yedi bir. Bir de yalnız sıfırdan mı ki oyuna bakan olsa diğer yok olamaz. Yedi bir de. Commander ok öyle bir. Bir de bakan da aynı seviyede de ok. Ama görsün ki. Commander oyun ne kadar rol oynuyor. Hakikaten Commander oyunu. Futbol neye göre futboldu? Neye göre bu kadar popülerdi? Burada yani tek düzdü. Oyuncudan çok şey asladı. Ama ki Commander oyunu kurdunsa istiyor. İstiyorsan orada. Fintiyorlar, mintiyorlar hamısı yıkılsın bir komanda ya. Ama komanda oynamazsan istiyorsan seyre kim orada direş. Geri yok. Beyler eserliniz ki. Sağ ol, yavaş olsun. Ve gibi. Karoş. Özü gelir yok ki de bilmedi. Kavise Ferov Akşin.
Mərkəzə Orxan. Çox artıq hərəkət çoxdur. Şeyinzadə. Famil heç reaksiya göstərmədi qardaş. Famil heç reaksiya göstərmədi. Orxan topa dələ kim? Uzun bir pas və bu pasları biz bugün çox görəcəyik, bu uzun pasları. Yerlə oyunda, yerlə oyun, yerlə, yerlə. Yerlə, Nasip, yes. Это же Nasip. Nasip meydançıya daxil oldu. Namik gol. Və bu da gol. Və bu da gol. Namik. Namik gol vurdu. Və hesab 7-2. Hesab 7-2. Hesab 7-2. Güve. Sola. Alesker. Mavik'in zarfası Sinavik'e kıyırsın. Yavaş yavaş kızışıyorlar, kızışıyorlar, kızışıyorlar. Kızışıyorlar. Kırmızılar. Beyler. Sola. Cinahı değiştiler ve Akşin. Yine pas geçmedi. Nasip. Sinzalı Terminator. Terminator. Ti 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 ti. Ova. Ay. Orxan, ay bu posun niye süt? Ay bu. Bu nədir? Qoy götür məni bu dəqiq verə bilmirəm arkadaş. Bəlkə mən düşüm özüm oynayım bunlarla. Nə fikirləşsin? Niyə də olmaz önce? Bir de böyle kameraya verin düşüm oynayım ne olar ki? Ay yok yok olmaz. Mən bunları zayıfkasında yokam ama. Qaydaları zidim. Taban skoya bak. İyi. Allah. Atak devam ediyor. Atak devam ediyor. Nasip. Nasip. Namik. Biraz süratli futbolcu. Ne süratli biraz. Artırın artırın inşallah. Süratli artıraq. Süratli artıraq biraz. Akşin. Geçmedi Terminator. Özü gelir özü. Ola. Yarxıya. Sola ve o da girmedi. Sağa. Salih Beyler. A Liga'da değil. Başka bir olacak her şey Beyler değil. Şu komanda 2DS formasını alacak. Saslava biraz bir iki tane bazı Borutinski oyun çizdiler bulunacak. Bakalım ana diğer A Ligası'nda şırık şırık ediyor ama. Bu Güneyt'te indi. Beyler değilse Güneyt'te bakak Güneyt. Her şey olabilir. Eh. Kırmızılar neyse sıvı. Sıf kırmızılar. Akşin. Bas geçmedi. Namik. Namik, Namik, Namik. Merkeze. Orxan. Top çıkmıyor. Oymak lazımdı gibi. Beyler Hasanli. Ve kapsız Famil. Kapsız Famil. Özü gidecek. Bayram, Bayram. Eldar'ı Bayram ne de? Eldar ya da. Ay, adı Eldar. Bayram ne de Eldar. Eldar. Eldar'a bayram deyirəm. Eldar'a bayram deyirəm. Bu ne işi var ya? Bu ne geri dəqiqliydi? Bu ne şəhçilikdi? Bir de geri peşəkarlıqdı. Bu ne geri peşəkarlıqdı? Allah yox. Cız biz oldu kimse orada. Ne söyleydi o top? Nasip. Profesyonel oyuncu. Nasip. Neçə vaxtı görmürdük.
Akşin. Alesker. Alesker, Alesker. Yok. Akşin başladı. Yok. Ştrafta. Ay kimdi ştrafta? Ay kimdi ştrafta? Ohoho. Normalni, normalni da, normalni. Kocamalını bırakın da, ne bırakın kocamalı bre değişsin da, ne işsin kocamalı, ne olar ki? Kocamalını bırakın bez oynasın da, ne olar ki? Kapçı yerinde. Sietka. Sietka. Akşen. Ой, хорош, хорош, нормальный бы зарбейды бы. Печатинский. Амек, Акшен. Архей ойнады. Эльдар. Орхан, нейзе бы гиннары, бы гиннары, нейзе. Чим вроде? Ya inki Seferov Ramil vurar. Seferov Ramil. Birini küreğe kesip koy kapıya. Hezzeli olmadı. Akşin. Akşin 7-2 hesap. 7-2 ne az ne çok. 5 top farkı var oyunda. Akşin. Öyle ne var? Sen elden yemez dedin. Kırmızılar out. Orhan. Namik. Arkaya oynadı. Gözü gidecek. Bakır. Sağa hissedi böyle. Namik. Namik, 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 Namik. Navaşverdi burada. Navaşverdi burada. Fold ay kimdir? Ay kimdir foldum? Kim vuracak Namik? Akşin. Ne yaptı Samir? Samir de teres mi ya hiç şöyle oynayın da. Naib kocamalını bırakın. Naib'i bıraktılar böyle. Naib'i bıraktılar. Ve son 5'te geldi uçaklar oynasın da biz. Nasip ne çıktı? İyi. Sefi, sef, sef, sef. Gol. Seferov. Seferov. Seferov be. Seferov Ramil. Görece iyi. Görecek. Biraz golyuktan çok yer görecek. Görecek. Biraz golyuktan çok yer görecek. Vah vah sen ne oldu? Naib yıkıldı burada. Bu ikisi sihir dedim. Namik. Evet şimdi bir daha Kayseri kandı. Tanımış futbolist. Bu da Gassav Ramil'de. Naib izbesini. Akşin. Akşin. Fark edelim Akşin. Eldar. Namik. Namik, Namik bakır. Namik bas geçmedi. Özü özü burada inserip yes. Akşin. Akşin bakır kim oynayak. Rafu 6. 10 metre. Naib neizvestni. Koza Malinski naib neizvestni. Kim vuracak buradan?
Ramil Səfərov. Ramil Səfərov. Qapıyam yox. Onda Namik gol. Əsəbləşdi. Samirin Beycəli. Beycəli. Samirin Beycəli. Əsəbləşdi. Avcı Beycəli. Çöndü əsəbləşdi. Kafa qatdı. Çanik kaynadı. Hesab 7-4'dü. 7-4 hesab ve oyunun bitmeye təxminən 3 dəqiqə vaxt qalıb. Təxminən 3 dəqiqə vaxt qalıb oyunun bitmeyene. Mədəd Hüseynzadə Mədəd Qəşşək bir ötürmə Qocamalı İyi Qocamalı Ay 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 Kamil Tez attı Tərəsir Tərəsir Qarabağa Tərəsir Qarabağ Baba Sola Sağcına pas geçmedi Ağayev Güler al Mədəd Kapçı Samir Sola Nəzən bir de Samir Uzun bir ötürmə Xoruş Rami Səfərov Səfərov sol cinaha Uzad Akşin Ve kırmızılar out Akşin başladı özün İldar Akşin ıldıla başlayıp başlayıp gele Neye gidiyor Ay zeli burada hızlı kalabı köpüt hiç kimse bulabilirdi. Mədəd. Köşeyi Ağaya Serkan. İyi. Ay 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 ay. Ay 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 ay. Alar Van Dijk. Van Dijk iyi. Ay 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 ay. Az kala girecekti az kala. Kılı getti kapsın kılı getti. Samir uzun bir ötürme Van Dijk Anar Anar Van Dijk merkeze Namik Namik gelir özü Namik pas geçmedi out kırmızılar şüme benim gele sene benim gele Namik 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 hop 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 Ve kontrataka Hüseyinzade Terminator Risker burada vurabilir. Ve top çıkarttı Famil. Nereye lan nereye ama yok top meydanında kalır. Oy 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 oy. Ve все şimdi дай все и. Дай все докторный. Докторный. Oyun da bitti tebrik edik. Tebrik edik. Hard Rock komandası növbəti qələbi ilə onların rəqibi Qarabağ Ağdam təmsilçisinə isə uğurlar arzulayırıq. Uğurlar arzulayırıq. Növbəti oyunlarda daha yaxşı performansı göstərmək niyyəti ilə. Uğurlar, uğurlar, uğurlar. Sizə like verin, abunə olun, paylaşın və gələn görüşlərə dək sağ olun, sağlıqla yeniyin qalın. Qalın, əlinizi qalın giyin. Qalın, əlinizi həmişə qalın giyin. Uğurlar, uğurlar. Huh?